Məni izləyən hər kəsə salam olsun. Bu günlər mən sizlərlə özümə aid möhtəşəm bir resepti paylaşmaq istəyirəm. Əmin olun ki, hər biriniz çox bəyənəcəksiniz, çünki çox ləzzətlidir, çox dadlı bir yeməkdir. Videoya keçməmişdən öncə, videonu bəyənsəniz, kanalıma dəstək olmaq üçün videonun aşağısındakı like düyməsini basmağı unutmayın. İndi isə keçək hazırlama qaydasına. Göylü bükməni hazırlamaq üçün lazım olan ərzaqları deyəcəm. Bunun üçün deməli səbziyə vurduğunuz bütün göylərdən istifadə edə bilərsiniz. Hərəsindən bir dəstə, iki dəstə baxır sizin hazırlayacağınız, yəni qazana. Ondan sonra is soğan Ə, toyğun döşəti langetalına gətirilmiş, yəni halda ə, dəfələrlə paylaşmışam. Necə langetalına gətirirəm? Baxmayanlar üçün də videonun alt bölümündə linkini qeyd edəcəm. Və ə, kərə yağı olaraq ə, səba kərə yağından istifadə edəcəm. Bilirsiniz ki, indi yağların tərkibi çox qatqılı olur. Ə, palma yağları olur, yəni bir çox zərərli, insan orqanizminə yəni xeyri olmayan bir çox zərərli ə, qarışıqlar olduğu üçün də mən məs kərə yağın olaraq səbaya üstünlük verirəm və hər zaman da yeməklərimi, çiğniyatlarımı məs səba kərə yağından hazırlayıram. Həm dadı çox gözəldir, möhtəşəm bir dadı var, həm də yeməklərə bir ayrı ləzzət, dad qatır sanki nehrə yağı ilə bişirmiş bir dad olur yeməklərdə. Və ə, indi keçək hazırlama qaydasına. İlk öncə toyuğun döşətini lonqet alınna gətirirəm. Mən 3 ədəd toyuğun iri, yəni döşətindən istifadə etmişəm, yəni filəsindən. Nə nazik olmamaldı, nə də çox qalın olmamaldı. Yəni rahat şəkildə bükülürsə, demək ki, hazırdır, yəni uyğundur bu yeməyə. 2 lonqeti qoyuram bir kənara. Soğanları xırda-xırda doğrayıb qızardıram. Bunun üçün də tavaya səbəkərə yağından bir 60 qram əlavə edirəm və yağın əriyib qızmasını gözləyirəm. Yağ qızdıqdan sonra xırda-xırda doğradığım soğanları tavaya əlavə edirəm və soğanı tam rəngini dəyişənə qədər qovururam. 6-7 dəqiqədən sonra görəcəksiniz soğan biraz rəngini dəyişib, onda ə, soğana duz vururam zövqə görə və Sarı kök də əlavə edib bir 10 dəqiqə qovururam. 10 dəqiqədə belə soğanı qovurduqdan sonra göyərtiləri xırda-xırda doğrayıb soğanın üzərinə əlavə edirəm və soğanla bir yerdə güra atəşdə tez-tez dayanmadan qovururam. Göyərtini əlavə etdikdən sonra görsəniz ki, yağı azdır. Onda biraz səbəkələ yağından əlavə edə bilərsiniz. Və harda-sa bir ə, 7 dəqiqə kifayət edəcək ki, göyərti də soğanla bir yerdə qovrulsun. Gördünüz ki, tavada göyərti ilə soğanın suyu yoxdu, artıq yağa düşübdü. Onda qazın üzərindən tavanı götürmək lazımdır və ikili artıq, demək olar ki, hazırdır. Göyərti ilə soğan qovrulması artıq hazırdır və ə, üzərinə 1 dolu stəkan, 250 ml stəkanla 1 bişmiş yumru duyu əlavə edirəm. Düyünü əvvəlcədən bişirmişəm, ə, suyunu süzmüşəm və hazır bişmiş düyünü göyərti ilə soğanın içərisinə əlavə edib qarışdırıram. Və orta ölçüdə bir qazan götürürəm. Əvvəlcədən langet halına gətirdiyim toyuğun filesini gördünüz şəkildə qazanın içərinə düzürəm. Yarısı qazan kəsinə, yarısı isə üst tərəfinə baxın belə düşəcək şəkildə yığıram fileni və bucür yığdıqdan sonram hazırladığım içliyi ə, filenin ikəisinə, yəni qazan kəsinə, tən ortasına əlavə edirəm. Fileni əvvəlcədən duzlayıb istiotlamadığım üçün duz vururam yöğürə görə qara istiot da əlavə edirəm. Əgər istəsəniz qırmızı istiot da əlavə edə bilərsiniz. Müxtəlif cür dadlandırıcılardan da istifadə edə bilərsiniz. Və hazırladığım içliyi də qazan kəssinə əlavə edirəm və pres şəkində üzərindən basıram. Elə toyuq filəsi ilə də üzərini bağlayıram. Yəni boğça şəklində. Elə eləyirəm ki, ə, yəni içlik üzərindən görünməsin. Baxın bu şəkildə. Sonra isə yarım stəkan isti suyun içəsinə çox az duz əlavə edirəm və sarıq əlavə edib qarışdırıram və qazana əlavə edirəm duz zövqə görədir. Əgər ə, ətin duzunu yaxşı vurmusunuzsa, heç ehtiyac olmayacaq duz əlavə etməyə. Suyunu da əlavə etdikdən sonram ən sonda ə, mənim yeməklərimin olmazsa olmazı səbək ərayağından əlavə edirəm. İnanın ki, yağ doğrudan da yemeyin dadını, tamını dəyişən ən vacib belə deyim də ərzaqlardan biridir. Ona görə də çalışan hər zaman yağın ən keyfətlisini işdədəsiniz. Mən səva kərə yaqlarına, yəni üstünlük verirəm. Ona görə də hər zaman yeməklərimi məhz bu yağla dadlandırıram. Yağı da əlavə etdikdən soram üzərindən boşqab yerləşdirib qazan qapağını bağlayıram. Vam hotda 40 dəqiqə ərzində bişirirəm. 40 dəqiqə keçdi və mənim möhtəşəm göyərtili bükməm artıq hazırdır. İnanın ki, bu resept mənim özümə aiddir. Bu mənim özümün, yəni düşündüyüm, ərsəyə gətirdiyim bir yeməkdir. İnanın ki, bayıla-bayıla yeyəcəksiniz. Çox dadlıdır, qeyri-adi bir dadı var. Mütləq şəkildə hazırlamağınızı məsləhət görürəm. Suyunu əvvəlcə qabə əlavə edirəm. Bükmənin özünü isə qaba tərs çevirərək suyu olan boşqaba yerləşdirirəm. Bükmə isə çox gözəl şəkildə qazandan çıxır, yəni heç bir yapışma, dağılma olmur. Suyunun üzərindən otuz dörd dım bükməsini də və üzərini də ə, pomidorla, kahi ilə bəzədikdən sonra artıq servis edə bilərəm. Möhtəşəm bir yeməkdir, möhtəşəm bir daddır. İnanın ki Yeydikcə yeyəcəksiniz. Çox qeyri-adi bir dadı var, çox qeyri-adi bir ləzzəti var. Hazırlayın siz də, nuş canlıqla yiyin siz də sevdiklərinizə, əzizlərinizə bu cür gözəl nemətlərdən hazırlayıb sevindirə bilərsiniz. Kəsib indi içində göstərəcəm sizə. İçində sanki bir pirok kimi, yəni yeyilir, çox dadlıdır. Toyuğun özü də pambıq kimi bişir. Yağın ətri isə yeməyə bir başqa dad, bir başqa ləzzət verir. Hər zaman deyirəm, yenə də deyəcəm ki, yeməkdə, yəni ən əsas ərzaqlardan biri yağdır. Yağ əgər keyfiyyətli olarsa, yemək də inanın ki, bir o qədər ləzzətli çıxacaqdır. Həm ətri, həm dadı, həm ləzzəti. Mənim seçmim Səba kərə yağlarıdır. Siz də alın, inanın ki, peşman olmayacaqsınız. Yəni bu günə qədər kimlərə məsləhət görmüşəmsə, hər kəs də çox məmnun qalıbdı həmin Səba yağından. Bu qədər. Bu da mənim sizinlə paylaşmaq istədiyim növbəti bir videom idi. İnşallah ki bəyənərsiniz. Göz haqqınızı halal edərsiniz. Allah hər kəsin süfrəsini bol ruzi bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazandığı qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Videonu bəyəndinizsə, like edərək kanalıma dəstək olmağı unutmayın. Şərhlərinizi oxumaq hər zaman mənə xoşdur. Sağ olun, salamatla qalın.